Salam, hörmətli izləyicilərimiz, xoş gördüm bir daha sizləri. Masazır qəsəbəsində möhtəşəm villamızla sizin qarşınızdayıq. Masazır qəsəbəsində yerləşir, əla hündür yerlərdən birində. 9 sot torpaq sahəsindədir. Paket kupça evində, torpağında paket kupçası var. Evimiz 16'nın 12'ye inşa olunan bir ev, tam şəxsi tikili və ev 16 kolon 3 monolit üzərində inşa olunubdur. Evdə 16 kolon var. Beton karkas, monolit beton kolonlar üzərində inşa olunan tam şəxsi tikili bir ev. Həyətin görünüşüdür buradan. Mərkəzi kanalizasiya, qazı, suyu, işığı, möhtəşəm bir villa. Yaşıllıqda görürsünüz. Bax, həyətdə qozon əkili, müxtəlif növ meyvə ağacları var. Mütəmadi olaraq qulluq olunur. Həyətdə bağban var. Həyətdə görürsünüz qəşəng besetka və yay mətbəxi əldamı burada manqalinisi mövcuddur. Evin də dörd bir tərəfi belə qabançıq daşla zaborlarına qədər qırmızı qabançıq daşla dörd bir tərəfdən əhatə olunubdur. Künc və pəncərə qırıqları, qapı qırıqları ağlay daşla işlənibdir. Həyət darvazası, garajı da var burada, ön hissədən girmək olur. Həyətində rahat bir 10 maşın metlaq olan hissəyə daxil olur. Bax, belə görünüşdə olan villamız. Burada manqalımız var. Aqnapornu kərpizdən inşa olunmuş. Həyət darvazası, kamera sistemi, əl qapısı. Burada da evin dörd bir tərəfinə keçib hərəkət etmək mümkündür. Çox möhtəşəm ev, hörmətli izləyicilərimiz. Burada texnik otaqlar yerləşir. Evin arxasında sanitar qovşaq. Bütün 3 mərtəbə, üçü də dəmir barmaqlar əhatə olunub. Hətta həyət divarlarını görürsünüz. Qırmızı qabançıq daşla evin üzü, həyəti, hamısı dörd bir tərəfdən qabançıq daşla təmir olunubdur. Bu evdə, hörmətli izləyicilərimiz, Azərbaycanın məşhur teleseriallarından birinin video kadrları bax burada qeydə alınıbdır. Bu ev belediye serialda iştirak edib. Belə desə, Lora dilindən. Burada besetkamız var, çox böyük. Demək olar ki, 50 kvadrata yaxın bu burada yay besetkası mövcuddur. Evin içində 6 kondisioner, bəzi əşyaları qalacaq. Burada da həyətin yay mətbəx hissəsi. Belə qəşəng fıstıq ağacından mətbəx mebeli, üstü döşəməsi, mərmər tipli, döşəmə yerdən isitmə, kombi sistemi, hər bir şəraiti var. Buradan da evin arka hissəsində keçirsiniz. Evdən isə götürülməyəcək nə varsa evin içində qalacaq. İndi isə evin daxili sahəsinə keçim, göstərim sizlər üçün. Evin daxili sahəsinə keçdiyi hörmətli izləyicilər görürsünüz. Çox təəssüf ki, işıqlar məhduddur. Burada fıstıq ağacından mebellərimiz, döşəmə, lazım olan yerlər, metal olan hissələr döşəmədən isitməli, qəşəng formada. Buradan evin içinə giriş elədik. Belə burada mətbəximiz hardasa 25-26 kvadrat burada mətbəx yerləşir. Membran tipli, üstü döşəmə, mərmər, öz həyətinə baxan pəncərə. Ev tam təmirlidir. Evdə nə görsəz evin üstündə qalacaq, müştəriyə təhvil veriləcək. Qiymət 480.000 manatdan satışa çıxır. Burada isə bir böyük yataq otağımız yerləşir. Evdə 6 ədəd kondisioner mövcuddur. Burada evin çox möhtəşəm bir yeri, özünə məxsus baseyn. Evin içində yerləşir. Hündürlük 1.60 olmalıdır. Belə çərçivə ilə, mərcərlə əhatə olunubdur. Qəşəng, bax, belə bir hovuzumuz. Çox gözəl. Hələ bunun burada hesablasan 20-30 min, bəlkə də 100 min xərc qoyulub. Kafelərlə əhatə olunub divarlarımız. Burada hamam otağı, parnoyu, hər bir şəraiti var. Bax, bu evin hamam otağı, baseynə aid. Burada isə parnoyumuz yerləşir. Par hissəsi buradadır. Baseyndəki qəşəng baseyn, aşma daşmalı hovuz, işıqları da yanır.
İndi isə evin digər otaqları ilə tanış edim sizi. Pilləkənlərimiz bahalı pilləkən. Ev dediyim kimi 16 kolon üzərində inşa olunub və 3 monolit beton. Belə desək 9 baz zəlzələ ilə dözən bir evdir. Qranit mərməri görürsünüz yerdə bahalı bu evə hardasa 850-900 min pul qoyulub. İndi isə hal-hazırda ev 3 mərtəbə 6 otaq, baseyn bir neçə sayda sanitar qoşaq hissəmiz. Birinci mərtəbə istirahət kimi, ikinci, üçüncü mərtəbə isə tam yaşayışlı. Yaşayış üçün nəzərdə tutulub. Bax, evin hörmətli seyircimiz 95 kvadrat salon hissəsi. Demək olar ki, 2 mənzil boyda bir salon hissəmiz var. Çox möhtəşəm, doğrudan da möhtəşəm bir ev. Hər otaqda kondisioner var, 6 ədəd kondisionerimiz var. Salon çox geniş formada. Burada evin mətbəx hissəsi özünə məxsus. Yeni fıstıq ağacı, döşəmə, parket, hörmətli izləyicimiz, monolit, beton, kamera sistemi, DVR sistemi burada olacaq. Xəttlər atılıb, polislər. Buradan da həmişə kimi giriş hissəyə çıxırsan. Burada sanitar qovşaq hissələrimiz. Burada hamam otağımız və belə bir vəziyyət. Burada böyük 50 kvadratlıq bir yataq otağı. Ev tam təmirlidir. Evdə nə görürsünüzsə evin içində qalacaq. 800-900 min manatlıq evi 480 min manata satışa çıxıb. Real müştəri olsa yenidə qiymətə razılaşılacaq cüzi bir hissə. Və paket kupça əsas odur. Paket kupça möhtəşəm görünüş. Bakı-Sumqayıt yolunun qırağında yerləşir. Pilləkənlərimiz də monolit beton. İkinci mərtəbəyə qalxdıq. Üçüncü mərtəbəyə hətta kollektor sistemi burada yerləşir. Bu pilləkən hissəmiz, radiator kombi sistemi. Burada da mərmər döşəmə var. Hörmətli izləyicimiz, isti pol döşəmə. Balkon hissəmiz var, 3 ədəd. Bax, buradan özəyətinə baxın. Balkon hissə. Üçüncü mərtəbənin özünə məxsus xüsusi hamam və sanitar qovşaq otağı, döşəməsi, isitmə. Burada da 3 böyük yataq otağı yerləşir. Yataq otaqlarımız 50 kvadrat, 60 kvadrat belə bir otaqdadır. Bu otağın da özünə məxsus və belə deyək, sanitar qovşaq hissəsi. Evimizdə 5-6 sanitar qovşaq hissə var. 5-6 kondisioner var, qiymətə daxil qalacaq. 40 kvadratlıqda bir yataq otağı. Otaqlar 40-50 kvadrat, zal 95 kvadrat, mətbəxlər böyük və bu da 45 kvadratlıq digər bir otaq, yataq otağı. Möhtəşəm, doğrudan da möhtəşəm bir ev. Bakı-Sumqayıt yolunun qırağında yerləşir. Çox gözəl bir yerdə, məktəbə, bağçaya yaxın. Xüsusi özünə təmir olunmuş, inşa olunmuş. Həyət evimiz 9 sotda paket kupça 6 otaq, həyətində sanitar qovşaq hissə, mətbəxi, besetkası, yaşıllıq hissəsi. Ev paket kupçalıdır, 480 min manata deyilir. Real müştərilərə razılaşılacaq, hörmətli izləyicilərimiz. Evimizi gördünüz, hörmətli izləyicilərimiz. Hər şeyi açıq şəkildə dedim, aydın şəkildə dedim. Bir daha çöl hissəni də bir daha sizə üçün təqdim edəcəm. Və buradan burada belə bir şey var, həyətdən manqalxananın üstünün qarajın hissəsini qalxıram. Burada belə metal daşlı döşənlikdir, hörmətli izləyicilərimiz. Manqalxananın havalandırması. Həyəti də bu cür, evin binanın üzrünü görürsünüz. Buranın da sport zal üçün nəzər tutub. Bunun altı qaraj isə, hörmətli izləyicilərimiz, və qarajın altında isə belə deyək 12 tonluq su çəni. Buradan qaraja da keçid var, əsas yol hissədən. Buradan da qarajın keçidi var, qarajı da var evimizin. Möhtəşəm bir şey. 9 sotda 6 otaq, 3 mərtəbə, şəxsi tikili, 16 kolon, 3 monolit beton üzərində inşa olunmuş villamız. Həyətində görürsünüz də söz yoxdur. Evə söz ola bilməz. Söz sizdədir, hörmətli izləyicilərimiz. Qaraj hissəni də göstərim sizə. Evin arxasında hissəsində olan bax sanitar qovşaq hissəmiz. Buradan da evin ön hissəsinə keçirsən.
Buradan da evin garaj hissəsinə keçsin. Garaj çöl hissədən, asfalt hissədən açılır. Bu garajın altında da 12 tonluq su anbarı, mərkəzi kanalizasiya, garajın da üstü boş yerdir. Sportsal üçün nəzərdə tutulmuşdu, inşa olunsun. Qalıb. Buyurun hörmətli izləyicilər, bax. Hər şeyi aydın şəkildə sizlər üçün izah elədim. Kim bu evin arzusu, bu villanın arzusundadırsa, videoda qeyd olunan nömrələrlə əlaqə saxlaya bilər. Ev eksklüziv evdir, hörmətli izləyicilərimiz. Bax, evin üzü də bax belə gözəl şəkildə.